tercihli tedbirler görmeldi. Son zamanlar qızılça xəstəliyinin yoluxan uşaqların sayı artıb. Bu xəstəlik uşaqlarda bədbəxt hadisəyə gətirib çıxarıb. Qeyd etmək lazımdır ki, son 3 gün ərzində qızılçadan 3 uşaq dünyasını dəyişib. Valla bunun ən yaxşı yolu peyvənddir məncə. Biz elə peyvənddən gəlirik. Peyvəndi vurub bununla qorunmaq olar. Məncə həkim məsləhəti ən yaxşısı peyvənddir. Peyvəndin xeyri var uşaqlar? Xeyri var ki, xəstəliklərin bütün xəstəliklərin qabağını almaq üçün lazımdır da, qorunmaq lazımdır. Məsləhət olmasa, həkimlər bunu müraciət edib deməzlər ki. Qadığa qoymaq lazımdır, gətir uşağını. Bax, çək qoyursan, peyvəndi var, məktəbi. Bu vacib bir nömrəlidir, həkim uşaq. Peyvəndlərimi olanda əvvəl də Qızılcadan mənim bizdə yaşlılar deyirdi ki, Qızılcadan ölüm hadisələri olurdu. Bu xəstəlik ölüm yarada bilir. Bəli. Ona görə peyvəndlənmə olanda onda immunitet yaranır, o xəstəliyə qarşı yüngül keçirdirsən. Buna görə mütləq lazımdır. Hər halda bunu qabaqcadan peyvənd eləsəydilər uşaqlara, onda onlar tutsa da çox yüngül şəkildə onu keçirdilər. Amma indi peyvənd olunmayan şəkillərdə görürsən ki, ağır hesablar verir. Bunun hamısı səhlənkarlığın ucubatından əmələ gəlir. Vaxtında işi düzgün qurulmamaqdan əmələ gəlir. Əgər profilaktiki tədbir vaxtında görsə, təbii ki, bu hadisələr baş verməz. Bir də gigiyeniyadan hətta çox şey asıldı. Peyvəndirmə əvvəl vacibdir. Elə sovet dönəmində də biz öz uşaqlarımızla peyvəndirmə eləmişik. Ki, yüngül çıxasın uşaqlar, nədir, qızılcanı. Qızdırma aşağı olur, yüngül olur da uşaqlar üçün. Hər bir valideyn başa düşməlidir ki, vaksinasiya olunmuş uşaq ən azı təhlükəsidir. Vaksinasiya olunmayan uşaq isə nəinki öz üçün, ətraf üçün də təhlükədir. Bugün biz bu vəziyyətin altını çəkirik və bu vaksinasiya olunmayan uşaqların xəstələnməsi belə bir epidemioloji vəziyyət yaranır. Ona görə də təcili tədbirlər görülməlidir. Bu tədbirlər ilk növbədə təcili vaksinasiyanı, nəzarəti, izolyasiyanı, karantin tədbirləri nəzərdə tutur. O məktəblərdəki yayılma olub, orada yəqin ki, lokal karantin həyatı keçirilə bilər, dərslər onlayn rejimə keçirilə bilər, uşaqlarla kontakt olmuş şəxslər yoxlamaya cəlb oluna bilər. Bir də ki, artıq kütləvi vaksinasiya başlanmalıdır və təcili olaraq vaksinasiya təqvimdə nəzərdə tutulan tarixdən önə çəkilməlidir, yəni indiki dövrə.